Değerli izleyiciler, əzizən vətənlər, xoş gördük hər birinizi. Bugün özəl sektorun Azərbaycanda ümumi daxili məhsulun formalaşmasında payının 85% keçməsi ilə bağlı fikirlərimi sizinlə bölüşmək istəyirəm. İki gün öncə Milli Məclisin İqtisadi Siyasət, Sənayi və Sahibkarlıq Komitəsinin sədri Tahir Mekişli Qarabağın inkişaf planı və qarşıda duran əsas məqsədlərin müzakirəsi mövzusunda Kaspiyan Enerji Klubunun təşkilatçılığı ilə keçirilən onlayn forumda deyib ki, özəl sektorun Azərbaycanda ÜDM-in formalaşmasında payı 85% keçib və bu özəl sektorun potensialının kifayət qədər böyük olması deməkdir. Deputatın sözlərinə görə özəlləşdirmə prosesinin başlanması ilə bağlı hökumətin planları ona əsas verir ki, getdikcə dövlət sektorunun bazarda payı azalacaq. Nəzərinizə çatdırım ki, gələn üzrə proqnozlaşdırılan Azərbaycan dövlət büdcəsinin gəlirlərinin 54,2% və ya 13 milyard 776 milyon manatı neft sektorunun 45,8% və ya 11 milyard 651 milyon manatı qeyri-neft sektorunun payına düşür. Hansı ki 45,8% qeyri-neft sektorunun payına vergi, gömrük rüsumları da daxildir. Yoxsa 45,8% qeyri-neft sektorunun gəlirindən belə söhbət gedə bilməz. Maraqlıdır ki, dövlət büdcəsinin gəlirlərinin 54,2% neftin hesabına formalaşdığı halda necə özəl sektorun ümumi daxili məhsulda payı 85% keçə bilər? Bəyəm, dövlət neft şirkəti özəl şirkətdir ki, özəl sektorunda ümumi daxili məhsulda payına bu qədər təsir edir. Əslində, özəl sektorda vəziyyət necədir? Bunu görmək üçün iqtisadçı olmaq lazım deyil. Çünki ötən ilin mart ayından pandemi ilə əlaqədar özəl sektor demək olar ki, fəaliyyət göstərmir, bərbat durumdadır. Heç əksər müəssisələrə dövlətin ayırdığı maliyyə yardımı da verilmədi. Bu halda özəl sektorun inkişafından söz danışmaq olar. Əslində, özəl sektorun ÜDM-də payı 85% keçməsi böyük uğur olardı. Amma təəssüf ki, ancaq bu sözdədir. Görünən odur ki, pandemiyadan sonra özəl sektor can verir. Hələ özəl sektora məmur oliqarxların vurduğu ziyan da öz yerindədir. Məsələ ilə bağlı keçmiş deputat iqtisadçı Nazim Bəydəmirli Media Dünya Kuma açıqlamasında bildirdi ki, ümumi daxili məhsulda özəl sektorun 85% olması ilə bağlı açıqlamalar ciddi suallar doğurur. Təbii ki, bu suallar heç də əsassız deyil. Ona görə vətəndaşlar da, jurnalistlər də sual verirlər ki, İxrac potensialının az qala 94% neft və neft məhsulları olduğu halda ümumi daxili məhsulda niyə özəl sektorun payı belə yüksəkdir? Əslində, neft sektoru dövlət sektoru ilə assosiasiya olunur. Burada bir incə məqam var ki, Azərbaycan neftini çıxardan əsas ABŞ-dir və BP-nin öncülüyü ilə xarici neft şirkətlərinin korporasiyasıdır. Xam mal olaraq çıxarılan neftin təqribən 90% yaxını bu şirkətin payına düşür. Bu da Azərbaycan statistikasında özəl sektor olaraq göstərilir. Çox təəssüf edirəm ki, statistikada bu belə göstərilir. Ona görə hörmətli deputatın səsləndirdiyi fikirlər hökumətin bir tərəfli statistika aparmasından irəli gəlir və bu əslində özəl sektorun əhəmiyyətini göstərmək üçün düşünülmüş bir addımdır. Azərbaycanda neft sektorunun, yəni dövlət sektorunun hegemonluğu göz qabağındadır. Özəlləşdirmə prosesinin başladılması ilə bağlı fikirlərini bölüşən Nazim Bəydəmirli qeyd etdi ki, İqtisadiyyat Nazirliyi yarandıqdan sonra bir çox qurumların ora birləşdirilməsi, o cümlədən Dövlət Əmlak Komitəsinin də onun strukturuna daxil edilməsi özəlləşdirmə işinin necə aparılmasına aydınlıq gətirməli idi. Ancaq təəssüf ki, aydınlıq gətirilmədi. 90-cı illərin əvvəllərində böyük özəlləşmə başlayanda Azərbaycanın dövlət əmlakının potensialı təqribən 32 milyard dollar göstərilirdi. Xatırladım ki, bu o vaxtki məzənnə ilə göstərilirdi və 8 milyon əhalisi olan Azərbaycanın hər bir vətəndaş üçün təqribən 4000 dollarlıq dövlət əmlak payı müəyyən olunmuşdu. Ancaq özəlləşdirilmə prosesi necə aparıldığından məlum oldu ki, bu dövlət əmlakı müxtəlif şəxslərin, qrupların, qurumların əlinə keçdi və heç də bundan xalq qazanmadı. Bir qrup oliqarx məmur özəlləşmə prosesindən rəhbərlik edən şəxslər qazandı və dövlət əmlakları, torpaqları talan olundu, şəxsi əllərə keçdi. Büdcədən maaş alan milyonlarla insan, həkimlər, hərbiçilər, müəllimlər bu böyük özəlləşmədən kənarda qaldılar.
Onlara verilmiş çeklerin investisiya fondları yaradılmadığına ve memur özelleşmesi baş verdiğine göre onlar onu realize edebilmediler. Baxmayaraq ki, milyonlarla vətəndaşımız dövlətdən özəlləşdirmə çeki almışdı. Nazim Bəydəmirlinin sözlərinə görə, Sovet dövründə idarəçilikdə olan qırmızı direktorların əlləri ilə böyük müəssisələr, zavod və fabriklər səhmdar cəmiyyətlərə çevrilərkən, özəlləşmənin formulası belə idi ki, 15% əmək kollektivinə əvəzsiz verilirdi, 55% çek ərazində satılırdı və 30% əlavə olaraq pullu ərazda satılırdı. Beləliklə, strategiya doğru müəyyən olunmuş olsa da belə buna imkan vermədilər. Bu özəlləşməni həyata keçirən şəxslər məlumdur. İndi də böyük dövlət vəzifələrində çalışırlar. Onların azgözlüyü və peşəkar olmaması səbəbindən fabrik və zavodlarda çalışanların əvəzsiz olaraq 15% nəzərdə tutulmasından, məlumatsızlığı ucubatından o zavodlara, fabriklərə rəhbərlik etmiş şəxslər o çekləri düzgün toplamadılar. O zavod və fabriklərə rəhbərlik edənlər o fəhlələrin adlarını müəssisəyə səhmdar olaraq yazdırmağa imkan vermədilər. Beləliklə, hətta o zavod və fabriklərdə o paylarını almaq imkanı olan vətəndaşlar da kənarda qaldı və əhəmiyyətli hissə həmin o qırmızı direktorların adına özəlləşdirildi. Onlar da Kərəm Həsənov və onun komandasının iştirakı ilə bu özəlləşməni paypuş etdilər. Beləliklə, Azərbaycan iqtisadiyyatına çox ciddi ziyan vuruldu. Nəticə itibarilə bugün özəlləşmiş həmin səhmdar cəmiyyətlərin heç biri işləmir, heç birinin potensialı yoxdur. Azərbaycan iqtisadiyyatına da heç bir qatqısı yoxdur. Şərqi Avropa, hətta Gürcistan təcrübəsini biz gözdən keçirmiş olsaydık, orada simvolik olaraq bir dollara, bir lariya özəlləşmə baş verirdi. Ancaq müəssisənin qarşısında əsas vəzifə qoyulurdu ki, burada iş yerləri artırılsın və vəsait qoyulsun, vergi bazası genişləndirilsin. O, ölkələrdə özəlləşmə zamanı məqsəd heç də əmlakın paypüş edilməsi deyildi. Müəssisələrin və şəxsi investisiyaların hesabına özəl sektorun inkişaf etdirilməsi idi. Ancaq Azərbaycanda onun tam əksi baş verdi və demək olar ki, bütün sənaye potensialı sıradan çıxarıldı, deyə keçmiş deputat əlavə etdi. Nazim Bəydəmirli nəzərə çatdırdı ki, indi isə kommunal xidməti göstərən və SOKAR'da başda olmaqla iri vergi ödəyiciləri adlandırdığımız qurumların özəlləşdirilməsindən söhbət gedə bilər. Ancaq mən hesab edirəm ki, bu da çox təhlükəli məqamdır. Heç o birinci özəlləşmədən geri qalmayan problemdir. İndi dövlətin əlində olan şirkətləri normal idarə etmək əvəzinə onun şəxsi əllərə keçməsinə səbəb ola bilər. Ona görə ki, indiki etapda şəxsi investisiyaların qoyulmasına mümkün şərait yoxdur. Ancaq həm idarəçilərin üzərində müşahidə şurası yaradılması, idarəçiliyin təkmilləşdirilməsi və şəffaflığın təmin edilməsi ilə bağlı addımlar atılmalıdır, nəinki onun özəlləşdirilməsi. Yəni, dediyim kimi, iri vergi ödəyicilərini SOKAR, Azərsu, Azərenerji, Azərbaycan Dəmir Yolları yaxud digər iri dövlət şirkətlərinin özəlləşdirilməsini nəzərdə tuturlarsa, bu çox təhlükəli məqamdır. Dövlət əmlakının yeni talanması baş verməsə də, mən bilmirəm bunu necə həyata keçirəcəklər. Bu haqda bir neçə dəfə ictimai müzakirələr olub. Mən hesab edirəm ki, belə özəlləşməyə icazə verilməməlidir. Dəyərli izləyicilər, sağ olun, sağlıqla qalın. Kanalımızı izləyin, bəyənin, abunə olun ki, ölkədə və dünyada baş verənlərdən xəbərdar olasınız.